Bugün səhər saatlarında Qarabağ Qazilər Birliyinin sədri, 1-ci qrup Qarabağ qazisi Etimad Əsədov vəfat edib. Etimad Əsədov bir neçə müddətdir ki, ağciyər xərçəngindən əziyyət çəkirdi. 1963-cü il təvəllüdlü Etimad Əsədov Ağdam rayonunun Pəprəvənd kəndində anadan olub. SSRİ dövründə Rusiyada yaşayıb və müxtəlif işlərdə çalışıb. 1992-ci ildə Ağdərə istiqamətində gedən döyüşdə ağır yaralanıb, bir ayağını itirib. 1993-cü ildən Qarabağ Əlilər Cəmiyyətinin, 2002-ci ildən isə Qarabağ Qaziləri İctimai Birliyinin sədri olub. Əziz qardaşlar, sakit xanımla xaric edin. Sakit olmayın. Əliyyən Vəliyyullah. Əliyyən Vəliyyullah.